Salam əmilər, mənim adım Nigardır, fiziki qüsurluyam. Hacı Ramil əmi, xahiş edirəm mənə dua edin. Allah dostu olmaq istəyirəm. Allah dostu olmaq üçün ən çox nəyə diqqət etmək lazımdır? Hey Allahım, Allah dostu olmaq üçün belə ki, buyururlar, Allahın istəklərinə uyğun yaşamaqda dost dostdan necə olar? Bax, Allahın istəklərini həyata keçirmək, belə ki, Allahın buyruqlarını nəzərə almaq, bütün həyatına bunu tətbiq eləsən, bir məqam var ki, deyir, o insan yetişir o məqama ki, ondan sonra Allah deyir, kuntu səməhu. Olarsan da mənimlə sanki bir dost olarsan, mən sənin eşidən qulağın olaram, mən sənin görən gözün olaram, mən sənin danışan dilin olaram. Bu mümkündür, insan bəzi vaxt bu məqama yetişir. O da Allahın buyruqları daha mühüm olsa həyatımızda bizə. Öz istəklərimizi Allahın istəklərinə qurban versin. Möhsin Feyzullayev yazır, salam hacı qardaşlarım, mənim sualım budur ki, mən namazı düz azanda qılıram. Mənə deyirlər ki, biraz azan qurtarmağını gözlə, amma mən imam zamana əhd eləmişəm, əhd bağlamışam ki, düz azanda qılacam. Namazı vaxtında qılmaq nə gözəl. Azanın qulaq asmaq özü də bir savabdır. Qulaq assın azana, sonra davamında namazını qılsın inşallah. Allah qəbul etsin. Xanzadə cavab verirəm ki, suallarına cavab verirəm. Xanzadə yazır, salam, bəsirətimizi necə inkişaf etdirək? Bəsirət iki cürdür də. Bilmirəm, bəsirət nə nəzərə tutublar. Bir bəsirət bu mənadadır ki, insanın mənəvi gözlərinin açılmasıdır. Tə'amal qulub. Quranda bir ayə var, bəzi insanların qəlb gözü kordur. Yaxşı. O batini görmək, həqiqətləri görmək, mələkutəs səmavat vəl-ərd İbrahim haqqında Allah Quranda buyurur, Nuriyə İbrahimə mələkutəs səmavat vəl-ərdi. Yerin, göyün mələkutunu, batinini ona göstərdi. Bu mənada bəsirət deyirsinizsə, onu o bəsirəti olan insanlar bilər. Belə ki, dillər yenə o da yolu ubudiyyətdən, bəndəçilikdən keçir. Bu bir məsələ. İkinci bəsirətin bir mənası insan, yəni Ədu ilallah ala bəsirətin. Quranda bir ayə var. Bəsirətlə insanları dəvət edirəm haqqa, həqiqətə. Yəni gözü açıq olmaq, yəni kör-körana yol getməmək, yəni məsələnin içinə varmaq, dərinlikləri görmək. Məsələn, ağılın bir adı Quranda lubdur. Lub kəlməsi. Ulul əlbab. Eşitmişsiniz yəni ki. Ulul əlbab. Əlbab lub. Lub nəyə deyirlər? Məsələn, bir tutaq ki, nəzər alın bir ərikdir, onun tumunu vurursan, tumu vurandan sonra içindəki çıxır, onun içindəki nə deyirlər? Lub ərəblər. Bir var o qabıq üstü, bir də var o içindəki. Yəni, ağılın belə bir xüsusiyyəti var ki, görünməyən tərəfləri də görə bilir. Məsələyə baxır, dərinliklərinə varır, dərinlikləri görür. Məsələn, Əmirül-Mominin bir sözü var, Məhəmməd Hənəfiyyə deyir, Sıffeyn müharibəsində, Cəməl müharibəsində deyir, Cəməldə deyir, sən bax bunu kim qızışdırdı, bu müharibəni kim saldı, onları da gör. Artıq bu mənada bəsirət düşürsə, bu bəsirət üçün nə lazımdır? Bir, insan imamların tarixi, Peyğəmbərimizin tarixi ilə, İslam tarixinə məlumatlı olmaq. İkinci məsələ, Qur'anla ünsi rabitə qurmaq. Quranın ayələrinin şənuzlu ilə tanış olmaq. Bu ayə nə zaman nazil olub, niyə nazil olub, ayələrlə ünsiyyət qurmaq. Üçüncü, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ فُرْقَانًا. Kim təqvalı olsa Allah deyir, furqan verərəm. Furqan nədir? Haqqı batildən ayırmaq. Bu da elə bəsirətin özüdür. Bu da özü bu birisi mənada da bəsirətdir, belə də bir bəsirətdir ki, çünki insan təqvalı olanda insanın nəfsi istəkləri biraz sakitləşir, insanın əqlinə bir imkan yaranır ki, ağıl sakit şəkildə düşünə bilir. Diqqət elədiniz. Bu bir mənası da budur. Üçüncü, deməli nə oldu? İnsanın təqvası olmalıdır ki, təqva olduğu təqdirdə insana Allah bir bəsirət verər və həmən bəsirətlə niyər, hərəkət edir. 3 dənə söz dedim. Əvvəla böldük bəsirət 2 qismə, o birisi mənəvi məna, bir də gözlərin açıq olması, insan həqiqətləri görüb anlaması. Bunun üçün nə lazım oldu? Bir lazım olan bizə bu oldu ki, İslam tarixi ilə tanış olun, təhlili tarix, kronoloji tarix demirəm. İkinci məsələ, olan ibarət Quranla xüsusi ünsiyyət qurmaq, ayələrin şənuzlu təfsiri və s. Üçüncü də insanın mənəvi tərəflərinə fikir verməsi, mənəviyyatda olması. Gözəl. Səltənət xanım yazır, selamun əleykum, Hacı əmi necəsiz? Yaxşıyam, təşəkkür edirəm, siz yaxşı olasınız. Mən ilahiyyatçı olmaq istəyirəm, xanımam və ilahiyyatçı olsam, Hacı Ramil əmi kimi mən də danışıb xütbə edə biləcəm. Məndən də yaxşı danışarsınız, niyə danışmırsınız ki? Allah sizə kömək olsun. Bu qədər.
Salam əleykum. Çox xahiş edirəm, cavab verərdiniz. Xanım namaz qılan, Quran oxuyandır, yoldaşı namaza deyinir. Nə etmək olar? Çox sağ olun, Allah razı olsun. Heç nə də indi o elə sən namazı qıl. Allah kərimdir inşallah bir vaxt o da namaza gələr. Yaxşı olar. Hər şey yaxşı olar. Hamı bizdən razı olsun. Heç hamı bizim yolumuzda əhsəndisin, belə bir şey yoxdur. Bəzi vaxtlar səbrlə, təmkinlə dözürük, səbr edirik bir müddətdən sonra Allah nə edir? Özü belə deyək də problemləri, müşkilləri həll edir. Səbirli, təmkinli olsunlar. Bəli, çox gözəl. Sadiq Məhərrəmli yazır, salam, ruhlar insanları görürmü? Bəzi ruhlara Allah gözlərindən o pərdəni çəkər. Hədislər var, 4-cü cümə axşamı olar bəziləri. Görərlər, nə var, nə yox. Pis insan olsa, evinin əhlinin pis əməllərini göstərib onları narahat eləyərlər. Yaxşı insan olsa hədisdə var. Yaxşı cəhətləri göstərərlər ailənin, onları sevindirərlər. Bəli, bu şəkildə mümkündür. Çünki o bərzəx aləminə gediblər. Bərzəx aləmi bu aləmdən bir pillə yuxarıdadır. Oranın bir növ, buranın üzərində bir növ bir hakimiyyəti var, belə deyək də. Oradan baxa bilirlər, görə bilirlər. O da hamıya aid deyil, hamı üçün deyil. Bəli. Əli Verdiyev yazı, salam əleykum. Ətrafımızdakı insanlarla necə rəftar etməliyik? Bunu lap əvvəldə buna oxşar bir sual var idi, cavab verdiniz də. Necə rəftar eləməliyik? Yox, o qısa deyim də. Bəli, buyurun. Qul linnası husnən ayədir. İnsanlara danışanda gözəl, husun, yəni gözəl danışın. Özü linnas deyir, demir məsələn qul lil mu'mininə husnən. Məsələn namaz qılanla sırf belə danışır. Elə namaz qılmayan, qılan insanlar ki, onlarla danışanda gözəl danışın. Yəni yaxud başqa bir ayədə fələv kunta fəzzən qəlizəl qəlb deyir, kobud rəftar eləməyin ki, ətrafınız dağlar, əxlaq səciyyələrə uyğun, gözəl şəkildə davranın. Məsələn, Allah bizim Peyğəmbərimizi tərif edir, innəkə lə alə xuluqin azim. Həqiqətən əzəmətdə əxlaqın yəsən demir, innəkə lə alə elmin əzim. Elm demir, xuluq, əxlaqdan söhbət açır. Adamın elmi çox ola bilər, əxlaqı xarab olsa, o elmindən insanlar fayda da əldə edə bilməz. Ona görə gözəl əxlaqın yiyəsi olmaqla, ədəblə, ərkanla, gözəl danışıqla, bu cürlə. Salam əleykum, axşamınız xeyir, nə olar? Hacıya deyin, onu çox sevirəm, istəyirəm, WhatsApp-da onu paylaşıram daim. Çox sağ olun, Allah sizi var eləsin, təşəkkür edirəm. Biz də sizləri çox istəyirik. Allah hər gün sizləri dua eləyirəm, dualarımda varsınız, hamımızı. Allah sizləri qorusun inşallah. Amin inşallah. Kənan yazır, salam dəyərli hacılar, inşallah ki yaxşısınız. Hacı, mən son zamanlar namazımı yaxşı qıla bilmirəm. Özüm tələbəyəm, işlər yaxşı getmir yəqin ki. Səbəb budur. Necə edim ki, fikrimi idarə edim? Fikirləri idarə eləmək üçün gələk namazdan öncə fikirlər dağınıq olmasın. Məsələn, fikirlər dağınıq olanda namazı necə fokuslana bilmir. Bir yerə təmərküzləşə bilmir. Dağınıq yaşayır da. Bu dağınıq həyatdan da qurtuluş üçün hədəf lazımdır. Hədəf insan həyatında olduğu təqdirdə hədəf insanı nə edir? İstiqamət verir, dağınıqlıqdan çıxardır, mərkəzləyir öz hədəfinə tərəf və insana lazım olan kitab oxuyur, lazım olanları eşidir, lazım olan yerlərə gedir, lazım olan insanlarla görüşür və bir dağınıqlıqdan bu mənada qopmağa başlayır. Aydındır. Və belə olduqda da insan namazında da bir müəyyən qədər zövq ala bilər. Salam əleykum, Allah hacını bizə çox görməsin. Mən hər namazdan sonra dua edərkən özümü günahkar hiss etdiyim üçün dünyəvi hacətlər istəyə bilmirəm Allahdan. Yalnız axirətim üçün yalvarıram, düzmü edirəm? Rabbana atina fid dunya hasenə və fil axirəti hasenə. Həm dünya istəyin, həm axirət istəyin. Bu bir. Hər şeyinizi Allahdan istəyin. Hədisdə var, suyu da istə Allahdan. Yaxşı, Allahdan istəyin. Bəzi Allahın neymətləri var ki, istəməsən də verir öz yerinə, amma bəzi neymətləri var, istəsöz verəcəklər. Bir də ki, yəsəluhu mən fis səmavati və mən fil ər. Yerdə, göydə nə görsə, hamısı istəyir. Kulli yevmin huve fi şən. Allah da hər an verir, nəsə verir. Allah lütflər edir. Ona görə hər an Allahdan istəmək, yəni belə deyək də, düz istəyərkən də demək, ya Rəbbəl aləmin, düzdür, mən verdiyin neymətlərə layiq olmadım, bağışla məni, amma da hara gedim, kimdən istəyim, hansı qapını döyüm ki, başqa qapı da yoxdur. Bəli. Salam, hacı, bir sualım, içki içən birini necə uzaqlaşdırmaq olar? Bəlkə onu yaxınlaşdırasınız Allaha.
Hə, içki içən bir insandan Bəli. necə uzaqlaşmaq bir sualdır. İçkidən necə uzaqlaşdırmaq İçki olar? içən birini necə uzaqlaşdırmaq olar? Başqa Yəqin sualdır. ki, Başqa deyir ki, yəni içki içən bir insan bağışlayın. Sualınızı indi başa düşdüm. İçki içən insanı içkidən necə uzaqlaşdırmaq olar? Həmən içkinin insan həyatında olan zərərlərindən danışmaqdır. Yəni, şükür olsun Allah, həkimlər də bugün deyir nə qədər insan səhhətinə ziyanı var, zərəri var. Hətta mən bir dənə hədis çıxdı qabağıma, bir müddət bundan qabaq. Dedi, bir insan içkini Allah xatiri tərk etməsə. Allah xatiri də yox. Evdəkilər tutaq ki, namaz qılır, tutaq ki, oruç tutur. Onlar yalvarır ki, bizə xatir içkini qoy kənara. Onlara xatir də atsın, xeyri var. Hədisdə var, faydası var. Savabı var. Bu ikinci bir məsələ. Bir də ki, Allah haram eləyib də onu izah eləmək. Yaradan onu sənə haram eləyib. Mənim qardaşım. Allah sənə onu haram eləyib. Və içkin özü haqqında Quranda haram olması haqqında da ayə var. Hərdən deyirlər, var, yoxsa yoxdur. Quranda 2 dənə ayə var ki, onları yan-bayan qoyanda içkin haramlığı çıxır. Yaxşı, bir ayədə Allah ismun kəlməsini işlədib, bir ayədə də Allah deyir, o haramdır. 2 dənə ayəni yan-bayan qoyanda, dostlara deyərəm, o ayələri atsınlar, görüm, ata bilərlər indi, yoxsa yox. İçkin özü də Quran-ı Kərimdən haram olduğu çıxır önə. Bu bir məsələnin bir tərəfi və 3 dənə cəhət dedim də, bu şəkildə əsasda izah verməklə ümid edirəm ki, bir vaxt saxlayarlar, içkini qoyarlar kənara. Vay o gündən ki, insan içki alında ölüm mələyi gələ yaxalıya. Bunları düşünmək lazımdır. İçki şəkildə dünyanı değişmək nə pis ölümdür vallah. Allah bizə gözəl yaşamağı nəsib eləsin. Yəni, bir dəfə Ramazan ayında eşitdim, Güzürstan Muxtar. Bir nəfər Ramazan ayında oruç tutmamışdı. Üstəgəl orucluq vaxtı içki içmişdi və elə də ölüm mələyi gəlir canını almışdı. O qədər üzüldüm onun həyatına ki. Dedim, bu nə həyif insan gələ həyatını bu şəkildə tərk edə gedə. O 2 dənə ayədir. Dedim, indi atsınlar mənə, o ayələri izah verəcəm. Bəli. Bəzən olur, müsəlmandır ya, görürsən ki, yəni dindən də çıxmayıb, ateist də deyil, müsəlmandırsa. Amma məsələn, bu içkini içərkən bir-birinə deyir, nuş olsun. Haram, Allahın haramını nuş eləmək, yəni bunun da özü də bir ağırlaşdırır məsələni. Bəli, bəli. O deməklə heç nuş da olmur, amma hər hal düzdür də, o düzdür. Salam Hacı, qəza namazlarını necə qısaltmaq olar? Bu fiqh məsələdir. Sualım var verilişinə. Mən Emil müəllimlə, Vüsal müəllimlə düşmən eləməyim mən. Bəli. Ruhina xanım yazır, salam Hacı, mənim həyatımda ən önəmli qərarı valideynlərim verdi. Mənim heç razılığım olmadı. Amma valideynlərimə görə qarşı çıxmadım. Valideynlərimə günah yazılarmı? Valideynlər birinci gələk övladlarına yol açsınlar. Mən deyim bunu elə, bu da işdir. Belə valideynlər olur həyatda bəzi vaxtlar. İstiqamət verin övladlarınıza. Onlara imkan verin, belə deyək, düzdür, ürəyiniz yanır, yol göstərin, bunlar öz yerində. Amma imkan verin düşünsünlər, imkan verin fikirlərini söyləsinlər. Bəzi ailələrdə heç imkan vermirlər, uşaq düşünsün və yaxud fikrini izah eləsin. Xüsusən evlilik məsələsində də qərar verirlər. Bəli, sən düz deyirsiniz. Çalışsınlar belə analar, atalar övladlarına yol açsınlar, istiqamət versinlər. Sonra bir ömür, mən belə valideynlər tanıyıram ki, bir ömürdə özlərini bağışlaya bilmirlər. Təbii ki. Bir ömürdə övlad da deyir ki, atam anam elədi. Belə övladlar tanıyıram. Bir üstə də mən bütün günü görüşlər, insanlarla danışıram, dərdlərini danışır, söyləyirlər. Övladlarınıza istiqamət verin. Məsələn, tutaq ki, yol göstərin, kömək eləyin, bu başqa bir şeydir. Allah inşallah sizi qorusun. Hacı, bəzən olur ki, qürurdan da irəli gəlir də, mən övlad böyütmüşəm, bu getsin kimə istəyir və yaxud da kimi istəyir alsın, mən kimi istəsəm onu alacam onun üçün və yaxud mən kimi istəsəm ona verəcəm. Amma əhsən, onları da eşitmişəm, bax siz deyən kimi, çox qəşəng. Amma heybətli kişilər olub ki, məsələn də, elə heybətli insanlar, kişilər olublar, hörmətli insanlar olublar, deyir ki, qızım kimi istəsə, yəni da indi abırı başlı da, əxlaqı yerində olanda təbii ki. Və yaxud da oğlum abırı bir yerdən də kimi istəsə onu alacam onun üçün. Bu cür düşünən insanlar da var. Yəni belə deməklə insanın heybəti azalmır, yəni insanın hörməti azalmır ki, düzdürmü? Həzrət Peyğəmbərin sözünə bir dənə qüvvət. Həzrət Peyğəmbər Əmirül-Mömin kəsi Zəhra elçi düşdü. Orada gəldi Peyğəmbər qızına dedi. Həzrət Zəhra sükut elədi. Dedi, yəni Əmirül-Mömin sən elçi. Peyğəmbər dedi, sükutuha rizaha. Onun sükutu razılıqdır. Həyasından deyə bilmədi.
Aydındır. Dünyanın en gözəl illiyi. Hə, ən gözəl də əlif beynəhuma kəma əlləftə beynə Aliyyin el-Murtaza və Fatimətə Zəhra. Hərdən o evlənəndən cütlüklər üçün oxunan duada ilahi bunlar evləndilər. Əli və Zəhra kimi bunları mehriban elə ki, əlif. Ona görə evdə gələ bir şərait yaradırsan ki, bir övlad da deyə bilsin də. Elə bir, yoxsa elə hər tərəfdən sıxasan, boğasan bu işdir. Yaxşı. Salam, biri var, bir məsələyə görə küsüb məndən, salam da verirəm, alınmır. Bu zaman mən nə etməliyəm? Məsələdəki küsəcək qədər böyük problemdir. Hacı Ramazan ayı yenə yadıma düşdü. Bəzən olurdu belə suallar verirdi, sonra kəsib göndərirlər həmin o küsün adama ki, görsünüz Hacı Ramil dedi ki, küsməyə lazım deyil filan. Bu bir bəhanə edirdilər, barışırdılar. Mən eşidirsə mən də xahiş edirəm o adamdan, kimdirsə barışsın sizinlə, mehriban olasınız. Allah bağışlayanları bağışlayar. Əff edin ki, əff olunasınız. Yəni, bu dini mətinlərimizdə var. İstəmirsinizmi ki, əff olunasınız? Əff edin ki, əff olunasınız. Allah sizi qorusun. Hacı, bir daha dua istəyirlər. Mən imtahan verəcəm və çox fikirləşirəm ki, necə olacaq. Hərdən ümidsizliyə qapılıram. Mənə bir məsləhət verəsiz və dua edəsiniz. La təqnətu min rəhmətillah. Ümidsiz olma, bu Quran ayəsidir. Siz üçün söylədim. Allah sizin vəffəq eləsin. Oxumusunuzsa, çalışmısınızsa, təvəkkül edin Allaha, deyin İlahi Rəbbim, sənə sığınıram. Ola bilər bir anda bildiklərim yadımdan çıxar, amma sənə sığınıram, sən mənə kömək elə. Allahla danışın, inşallah hərəkət edin, gedin imtahanınıza, Allah xeyir versin. İnsan ölən anda Sadiq Məhərrəmli yazır. İnsan ölən anda ilk kimlə görüşür? Birinci, bu mövzun gəli açaq ki, öləndə can üstü nələri görür? Bu bir dənə böyük bir mövzudur. Can üstü nələr gəlir gözünün qabağına? Bu bir. Öləndən sonra kimlər gəlir? Bu iki. Bərzəxdə nə baş verir? Bu öz bilən böyük mövzudur. Fərqli ola bilər. Fərqli ola bilər. Bu bir məsələ. Məsələn, can üstündə olanda insanın əməlləri gözünün qabağında canlanır, övladları gözünün qabağında canlanır. Bu bir məsələ. Ondan sonra insan övladları dediyim, əməlləri, pulu, varı, dövləti, övladları, mələikə gəlir, bəzi vaxtlar qəzəb mələkləri, rəhmət mələkləri, imamların gəlişi var hədislərdə, peyğəmbərin gəlişi var hədislərdə, bu cür nədir? Ayəni sağ olsunlar, atdılar, şərab ayəsini. Birinci surə Bəqərə 219-a baxsınlar. Orada əziz Allahımız buyurur, yəsəlunəkə ənil xəmr. Yaxşı, vəl-meysir. Səndən qumar və şərab haqqında soruşurlar. Xəmr, xumar, eyni köklüdürlər. Adam görsən, əqli olur, məst edir də insan. Görsən, bəzilərində hərdə fərqli olur. Məst olandan sonra da çox mülayimləşir. Biraz əql öz gücünü itirir. Yaxud başqa bir hadisə baş verir. Təkəbbür edir. Qul fihima ismun. Deyilən, ikisində də ism. İsm yəni günah. İkisi də günahdır. Bu bir. İsmun kəlməsi yada saxlayın. İkinci ayə. İnnəmə harrəmə Rabbi əl-fəvahişə mə zəhərə minhə və mə batan vəl-ismə. Allah haram elədi ism kəlməsini burada işlətdi. Orada dedi şərab, qumar, ismun. İsim. Burada dedi ki haram elədi o ismi. Hərrəmə. Bu da Əraf surəsi 33. Bəqərə 219-la Əraf 33 yanmayan qoyanda şərab haramdır. O kəslər ki deyirdi Quran deyir, demir baxır. Quran deyir şərab haramdır. Quran deyir şərab haramdır. Allah inşallah uzaq eləsin. Bəli. Hacı, sualım budur. Aytaz bu şəraba yox deyin ki, Allah şərabən səqahum rabbuhum şərabən tahura Quranda ayə var. O pak. Bəzilər deyir, Quranda şərab gəlib. Onu da deyiblər axı. O deyir, səqahum rabbuhum şərabən tahura. O pak bir şeydir. O insan onu içəndə ruhən də bir mənəvi, bir zövq alar. O başqa bir şeydir. Daha onu Allah haram edibsə, onu da verməz ki, orada cənnətdə insanlar. Ya Allah buyurun, bağışlayın sözünüz kesin. Estağfurullah. Aytac Tahirzadə yazır. Hacı, sualım budur ki, əsl alim kimdir? İnnəmə yaxşa min ibadihəl uləma. Quran buyurur, o kəs ki, qəlbində alim kimdir? Xişyət olsun qəlbində. Xişyət. Bir var xof, bir var xişyət. Bunlar nədir? Xof budur ki, insan bir qorxusu ola gəlir canında. Xof da iki cürdür. Bir var, insan qorxaq insandır. Bir də xof əqlanı deyirlər. İnsan aqli cəhətdən qorxur ki, məsələn, filan addım atsam,
dinə zərbə vuraram, nə bilim ziyan eləyərəm, filan və s. Bu bir cür qorxudur, normal bir şeydir. İnsanın canında heç qorxu olmamağı da özünə bir şeydir. Gedər özünü atar təhlükəyə. Bir də var xişyət. Xişyət budur ki, insan yalnız və yalnız bütün aləmin ipinin Allahın əlində olduğunu bilir. Lillahi cunudus semavati vel ard, yerin göyün qoşunu deyir onundur. Heç bir məxluqu müstəqil güclü görmür. Hamısının gücü sonda bağlanır Allaha. Bu cür anlayır. Və bütün qəlbi istiqamətlənib ona. Və Allahın əzəmətini görüb. Həmən əzəmətdən bir xəşyət yaranıb. Allahdan qorxur da Allahı qurban verməz heç nəyə. İndəmə yaxşa min ibadəl uləma bu. Yəni Allahı qurban verməz. Öz maraqlarına, öz istəklərinə, ilahi istəklər həmişə öndədir. Hər şeyi ona qurban verir. Yaxşı? Allah inşallah o alimlərdən qərar versin. Tural yazır, Allah bizi başa düşürsə, niyə ərəb dilində qılırıq namazı? Bildim ya, bax bir dildə qılmalıyıq da bunu. Necə eləyək? Başqa dil olsaydı deyirsiz ki, niyə başqa dildə qılırıq? Bir, ikincisi də ki, ərəb dili çox zəngindir. İmam Baqirdə hədis var ki, bu dil bütün dilləri bəyan edir. O birisi dillər amma bu dilini bəyan etmədə acizdir. Həqiqətən mən də bir tələbə olaraq, indi məndən çox oxuyanlar var, onlar öz yerində, onlar daha yaxşı təsdiq edər. İndi bir neçə illik tələbə olaraq, neçə illərdir, bir 20 ildən çox da ərəb dilini oxuyuram. Doğrudan zəngindir. Çox zəngindir. Bir cümlə ilə, bir sözlə nə qədər mənalar ifadə olunur. Bir də hərə bir cürdə namazı qılsa nə olardı? Namaz təhrif olardı, aradan gedərdi. Hərə bir namazın bir sözünü dəyişsəydi, aləm deyər bir-birinə. Hamı üzü qibləyə bir, hamı bir dildə qılır, aydındır. Bir növ bu da bir vəhdətin rəmzidir. Cəmiyyətin Allah bir vəhdət halda görmək istəyir. Bir də Allah səndən o cür nə istəyib, o şəkildə qıl da. Allah inşallah qəbul etsin. Sualım var verilişi, yadıma düşdü. Daha doğrusu sualım var verilişi yox. Şübhəsiz layihə var. Şübhəsiz Azər müəllimin. Allah ondan razı olsun. Orada mən bilən bu suallara cavab verib geniş də ora müraciət eləsinlər. Bəli. Əli Səfərov yazır, salam əleykum. İnsan öldükdən sonra bu həyatda olub keçən hadisələrdən xəbərdar olur. Məsələn, ailəsi, yaxınları ilə bağlı başlarına gələn hadisələri görə bilir. Hacı, bir dəqiqəmiz var. Cənnətə girsə, cənnətdə etdiyi günahlar yadına düşməyəcək. Cənnətə girəndən sonra deyirlər, elə bir qiyamət baş verir, cənnətə getdin. Orada günahları xatırlamırsan ki, xatırlasan əziyyət çəkərsən. Niyə? Bu qədər neymətə Allah verir, mən günah eləmişim. Bu birimiz. Amma öləndən sonra, cənnətin özündə də bəzi xoş xatirələri yada salmaq olar. Bəlkə də mümkündür. Bu da öz yerində. Bir-birinə oturarlar, danışarlar, muttəqinə alə furuşin. Cənnət əhli bir-birinə oturarlar, həm söhbət alarlar. Hətta cəhənnəm əhli haqqında Quranda bir ayə var. Deyər, filan kəs mənə bədbəxt elədi. Cənnət əhli deyər, filan kəs mənə bədbəxt eləyəcəkdi, yaxşı ki ona qulaq asmadım. Belə bir ayə var. Yaxşı qulaq asmadım. Deməli, yada düşür də bəzi hadisələr buradan, oradakı cənnət əhli onu deyir. Öləndən sonra da bərzəxdə də bəzi mövzuların xatırlanması mümkündür. Bəli. Hacı, maşallah, qiyamətdə də cənnət... Ayadıma düşdü. Ya leytəni ləm ətəqs filanən xəlila. Qiyamətdə deyər bəzi adamlar, kaş filan kəsin dostun olmayıb. Deməli, filan kəsi yadda düşüb, neyinib bunun başında oyunlar açıb. Yaxud cəhənnəm yadıma nə qədər ayə gəldi. Cəhənnəm əhli, üzün tutar cəhənnəm əhli, bizi bədbəxt elədin. Onlar danışar, niyə sən dünyada bizi belə elədin? Bax, belə ayələr çoxdur. Hacı, son sualı bu olsun da, elə yenə də cənnətlə bağlı. Niyə bütün dinlər cənnət və cəhənnəmi vəd edir? Bu, axı, insanşünaslıqdan çıxır mövzu. İnsan özünü tanısa, gözü ki, bir əbədi bir varlıqdır. Çünki ruhən insan yox olmaq istəmir. Əgər yox olmaq istəmirsənsə, bir aləm olmalıdır. O aləmdə iki qismə bölünür. Yaxşılar bir yerə, pisləri bir yerə gələcək. Birinin adı cənnət olur, birinin adı cəhənnəm olur da. Bu qədər bəsit. Allah razı olsun Hacı. Bugün maşallah cənnətdən kifayət qədər danışdıq. İnşallah. Allah axır xeyirləsin. Amin. Qismət olsa növbəti həftə cəhənnəm ayələrindən də biraz danışarıq. Suallarınızı hazırlayın cəhənnəmlə bağlı. Allah bəzən zarafata da olsa deyir, Allah nəslini cəhənnəmdən kəssin. Belə həqiqət Allah bütün bizim nəslimizi cəhənnəmdən uzaq eləsin. Ümumiyyətlə də insanın yeri cəhənnəm olmamalıdır ki, doğru deyil. Allah cənnəti insan üçün yaradıb, amma insan da özünü aparır haralara.